Terrorçuluq vətəndaşlara, beynəlxalq sabitliyə və insanların rifahına qarşı birbaşa və bilavasitə təhdid təşkil edir. Bu qlobal problemin sərhəddi, milləti və ya dini yoxdur. Terrorçuluq beynəlxalq ictimaiyyətin birgə mübarizə aparmalı olduğu çağırışdır. Bu indi daha vacib məsələdir, çünki terrorçular informasiya texnologiyalarından necə istifadə etmək lazım olduğunu bilirlər. Bu barədə politoloq Yeganə Hacıyeva ATƏT-in insan ölçüsü üzrə Varşava konfransında danışmışdı. Xüsusilə ermənilərin VOMA təşkilatının əsl simasını ifşa edən politologun sözü gedən çıxışı qlobal erməni mediasında ciddi rezonans doğurub. Ermənilər VOMA-nı sülhpərvər qurum kimi təqdim etməkdə israr edirlər. Bir çox erməni mediası bu çıxışa istinad edərək politologun səsləndirdiyi əsaslı faktları təkzib edir. Lakin Yeganə Hacıyeva Varşavada elə faktlarla çıxış edib ki, onlar inkar edilməzdir. Armenia has been financing and sponsoring separatism and terrorism on the territory of Azerbaijan for 30 years. Ermənistan Azərbaycan ərazisində 30 il ərzində separatçılıq və terrorçuluğu maliyyələşdirib. Asala, Oma, Poga kimi təşkilatlar haqqında beynəlxalq mətbuat və sosial mediada artan sayda məqalələr dərc olunub. Müxtəlif fərdlər, o cümlədən iş adamları, mədənlər və gənclər qrupları insanlara təlim keçirildiyini göstərən videolar paylaşıblar. Təlim sessiyalarına əsasən odlu silah, döyüşsənəti və yerlilərlə kommunikasiyalarının məşğələrinin Çinin erməni madeni, Armin Arutyunyan da erməni terrorçu təşkilatı VOMA'nın sıralarına qoşulub. Armin Arutyunyan bildirir ki, onlar Azərbaycana qarşı ənənəvi olmayan yollarla hücuma keçəcəklər. VOMA dünyanın müxtəlif yerlərində fərdləri özünə cəlb edən tərbi təşəbbüslərlə çıxış edir, fərdlərlə söhbətlər aparır. Bu təşkilata cəlb olunanlar Ermənistanda toplaşırlar. Onlar orada hərbi təlimlərdən keçirlər və bilavasitə potensial olaraq terrorçu təşkilatlara daxil ola bilirlər. Terrorist organization. Aydındır ki, politoloq Yeganə Hacıyevanın Varşavada ATƏT-in iclasındakı çıxışı dünyanın hər tərəfində fəaliyyət göstərən erməni lobbisini yaman sancıb. Bununla da Avropa auditoriyası bir daha erməni yalançılığına şahid oldu.